Salam, adım Əli Rzayevdir. Bugün SAT qrupun təşkil elədiyi treyningdə iştirak etdim. Və mən hesab edirəm ki, SAT qrupun təşkil elədiyi treyning bizim yeni satış texnikalarının, yeni satış prinsiplərini öyrənməyimizdə bizə çoxlu yardımcı olur. Və hesab edirəm ki, satışlarımızın artırılmasında, satışlarımızın keyfiyyətinin yuxarı olmağında SAT qrupun əməyi böyükdür və təşəkkür edirəm.